Qarabağda 1994-cü ildən 2016-cı ilə kimi baş vermiş ən şiddətli döyüş. Atəş! Aprel döyüşləri və ya 4 günlük müharibə. Bu savaş necə başladı? Döyüş hansı istiqamətlərdə oldu? Hansı ərazilər işğaldan azad edildi? Düşmən nə qədər itki verdi? Təxribatların aprel ayında daha çox olması təsadüfdürmü? Bu şanlı tariximizi bir daha xatırlayaq. İlk öncə videonu bəyənməyi, kanala abunə olub dostlarınızla paylaşmağı unutmayın. 2016-cı il aprelin 1-dən 2-sinə keçən-keçə bütün cəbhə boyu mövqeylərimiz və yaşayış məntəqələri ermənilər tərəfindən güclü artilleriya atəşinə məruz qaldı. Nəticədə dinç sakinlər arasında ölən və yaralanan oldu. Azərbaycan tərəfi qısa zamanda əks həmlə ilə təxribatların qarşısını aldı. Bu, aprel döyüşləri kimi tarixləşdi. Döyüşlər müzəffər ordumuzun qələbəsi ilə nəticələndi. Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər, Cəbrayıl rayonunun Lələtəpə və Cocuq Mərcanlı yüksəkliyi, Goranboy rayonunun Gülüstan kəndi və Tərtər rayonunun Suqovşan kəndi istiqamətində bəzi mövqeylər düşməndən azad olundu. Lələtəpə yüksəkliyi 40 dəqiqə davam edən döyüşlər nəticəsində düşməndən azad edildi və döyüşçülərimiz Azərbaycan bayrağını bu yüksəkliyə sancdı. 4 günlük müharibədə qəhrəman əskər gizir və zabitlərimiz təcavüzkar ermənilərə ağır zərbələr endirərək 2000 hektardan artıq ərazini işğaldan azad etdi. Bununla da cinayətkar erməni rəhbərlərinin keçilməz erməni səngərləri haqqında rəvayətləri alt-üst oldu. Aprelin 4-ü Ermənistan itirilmiş mövqeylərini geri qaytarmaq məqsədi ilə cəbhənin əsasən Ağdərə, Tərtər və Xocavənd-Füzuli istiqamətlərində mövqeylərimizə yenidən hücum etdi. Təmas xəttinə yaxın yaşayış məntəqələrimizi intensiv atəşə tutdu. Amma döyüşçülərimizin şücaəti qarşısında düşmən məqsədinə nail ola bilmədi. Onların əlavə qüvvələr göndərməklə hücumu davam etdirmək planı da baş tutmadı. Hazırlıqlı bölmələrimiz tərəfindən düşmənin strateji baxımdan əhəmiyyətli Suqovşan məntəqəsindəki hərbi bazasının qərargahına və erməni könüllüləri daşıyan avtobusa zərbələr endirildi. Ermənistan Ağdərə, Suqovşan və digər yaşayış məntəqələrindən hərəkətə gətirmək istədiyi ehtiyat qüvvələri bölmələrimiz tərəfindən önləyici zərbələrlə dağıdıldı. Ermənistan bu döyüşlərdə böyük itkilərə məruz qaldı. Müdafiə Nazirliyinin rəsmi açıqlamalarına görə 320-dən çox düşmən məhv edildi və 500-dən artığı yaralandı. Qarşı tərəfin 30 ədəd tankı və digər zirehli texnikası, 25-dən artıq artilleriya qurğusu, Suqovşan yaşayış məntəqəsində yerləşən qərargahı və əsas hərbi hissələri məhv edildi. Ağdərə Suqovşan Cəbrayıl istiqamətindəki yolların nəzarətdə saxlanılması imkanı əldə edildi. Əslində Ermənistanın hər dəfə cəbhədə təxribatlara əl atmasının səbəbi heç kimə sir deyil. Cinayətkar rejim münaqişənin nizamlanması ilə bağlı danışıqlar ərəfəsində daim cəbhədə vəziyyəti gərginləşdirir və bununla da öz xalqının fikrini ölkədəki ictimai, siyasi, sosial-iqtisadi böhrandan yayındırmağa cəhd edir. Düşmənlə müqayisədə Azərbaycan isə münaqişənin dinç yolla həllinə tərəfdardır və bu istiqamətdə səylərini əsirgəmir. Azərbaycan ordusu düşmənə qarşı əməliyyatları öz ərazilərimizdə aparıb. Bu baxımdan da beynəlxalq təşkilatlar, nüfuzlu ölkələr aprel döyüşləri ilə bağlı Azərbaycan əleyhinə bir söz deyə bilmədilər. Azərbaycan qarşılıqlı qaydada müharibəni dayandırmağa razı oldu və bununla da münaqişənin sülh yolu ilə həllinə üstünlük verdiyini bir daha sübut etdirdi. Aprel döyüşləri ilə bağlı yekun fikri cənab prezident öz çıxışında ictimaiyyətə belə çatdırdı. Bundan ibarət idi ki, Azərbaycan apreldə bu əməlləri edib Dağlı Qarabağ ordusu deməli vəziyyəti nəzarətə alıb və Azərbaycan xahiş edib ki, Rusiyadan ki döyüşlər dayandırılsın. Bax bu cümlədə bu adam 4 dəfə yalan danışıb. Bir cümlədə 4 dəfə yalan danışan ikinci prezident mən tanımıram. Döyüşlər zamanı Murov Qartalı, Raquf Orucov, Pəncəli Teymurov və bu kimi onlarla mərd oğullarımız qəhrəmancasına şəhid oldu.
torpaqların azad olunması uğrunda şəhid olan qəhrəmanlarımızın dəfnində yüz minlərlə insan iştirak etdi. Allah şəhidlərimizə rəhmət etsin. Bəs apreldə ermənilər tərəfindən daha çox təxribatın yaranmasına səbəb nə ola bilər? Gəlin tarixə nəzər salaq. Laçın rayonunun Kürtacı kəndində yaşayan Paşa bəy səxavəti, igidliyi, vətənpərvərliyi ilə ad çıxarmışdı. Çoxlu malı mülkü olan bəy həm də elmə təhsilə meyilli bir ziyalı idi. Hər üç oğluna gimnaziya, universitet təhsili almaq üçün şərait yaradan Paşa bəy həm də onları vətənə, torpağa bağlı bir igid kimi böyütmüşdü. Azərbaycanda Xalq Cümhuriyyətinin yaranmasında onun oğullarının böyük rolu olub. Hətta kiçik oğlu Xosrov bəy Azərbaycan Xalq Cümhuriyyəti dövründə ilk müdafiə naziri olmuş və 1919-cu ilin yanvarında 1920-ci ilin aprel işğalına kimi Qarabağ general qubernatoru vəzifəsində işləmişdir. 1905-ci ildə Qarabağda erməni-müsəlman münaqişəsi dözülməz həddə çatır. Bu zaman Paşa bəy könüllü dəstələr yaradaraq ermənilərlə vuruşmağa başlayır. Belə dəstələrin birinə oğlu Sultan bəy rəhbərlik edir. Günü gündən bu könüllü dəstələrin sayı artır. Onlar Şuşa, Zəngəzur, Cəbrayıl və Cavanşir qəzalarında düşmənə layiq olduğu cəzanı verirlər. 1918-ci ilin əvvəllərində ermənilər bu dəfə təkcə Qarabağda deyil, bütün Azərbaycanda soyqırıma başlayırlar. Bu soyqırımın belə geniş ərazidə başlamasına səbəb erməni quldurları Andranik Ozanyan və Stepan Şamiyan olur. Andranik Qarabağda, Şamiyan isə Bakıda fəaliyyətə başlayır. O Andranik ki, Rus və Fransız hökumətləri 1914-cü ildə Türk və müsəlman əhalisinə qarşı hərbi əməliyyatlarda amansız iştirakına görə onu çoxsaylı orden və medallarla təltif etmiş, 1918-ci ildə isə general-mayor rütbəsinə kimi qalxmışdı. Lakin 1918-ci ildə igid oğlumuz Sultan bəy Andranika ömürlük utanc gətirəcək bir mükafat verir. O mükafat Andranika Tayqulaq ləqəbini bəxş edir. 1918-ci ildə erməni quldur dəstəsinin rəhbəri Andranik Dağlıq Qarabağa keçmək üçün Qarabağ general qubernatoru Xosrov bəy Sultanova icazə məktubu göndərir. Xosrov bəy qardaşı Sultan bəylə məsləhətləşir. Sultan bəy qardaşından icazə verməsini xahiş edir. İcazə alan Andranik tez bir zamanda 30 minlik ordu ilə müsəlmanlara qarşı hücuma keçir. Hərbi təhsilə yiyələnmiş Sultan bəyin uzaqgörənliyi nəticəsində Andranikin ordusu Zabux dərəsində mühasirəyə düşür və düşmən darmadağın edilir. Deyilənlərə görə cəmi 3 nəfər erməni qaçıb canını qurtara bilir, Andranik isə ələ keçir. Andranik Sultan bəyin ayağına düşərək aman diləyir. Sultan bəy gülərək, "Bu qədərmi qorxursan, qorxma səni öldürməyəcəm. Sənin qulağını kəsəcəm ki, bir də başqasının malına mülkünə göz dikməyəsən." deyərək Andranikin sağ qulağını kəsir və əlinə verir. Amma çox təəssüflər ki, 1920-ci il aprel işğalından sonra Sultan Xosrov İskəndər kimi igid oğlanlarımız vətəndən elə öz bolşevik satqınlarımız tərəfindən didərgin salınır. Paşa bəyin hər üç oğlu İrana mühacirət etməyə məcbur olur. İranda ermənilər İskəndəri öldürür. Sultan və Xosrov Türkiyəyə üz tutur. Hər ikisi Türkiyədə Atatürk tərəfindən hörmətlə qarşılanır və mülklə təmin edilir. Ömürlərini də elə Türkiyədə başa vururlar. Bu səbəbdən də hər il aprel ayında düşmən daha çox təxribatlar törədir. Bu il aprel ayının 11-də ermənilər minatən və irçaplı silahlardan istifadə etməklə Laçın rayonu istiqamətində yerləşən döyüş mövqeylərimizi intensiv atəşə tutublar. Lakin ordumuzun ayıqsayıqlığı nəticəsində düşmən susturulub və xeyli sayda itki verib. Bu təxribatdan sonra ordumuz 11 yeni döyüş mövqeyi qurub. Məhv edilən erməni hərbçilərindən biri isə 34 yaşlı polkovnik leytenant Mıqırtı Çartunyan olub. O xüsusi təyinatlı hərbi hissənin tabor komandiri imiş. Onun sayılıb seçilən hərbçilərdən biri olduğu deyilir. Erməni parlamentinin deputatı Armen Xaçatryan isə 11 aprel təxribatları haqqında bu sözləri demişdir. Azərbaycan mühəndis işlərinin dayandırılmasını tələb etdi. Biz layiqli cavab verdik. Bu cavabdan hərbi əməliyyatlar yarandı və məlum oldu ki, onlar bizə dərs veriblər. Və təxribatlar hələ də bitmir. Bundan sonra bizi hansı təxribatlar gözləyir bilmirik. Lakin hərbi sirri, orduya aid görüntüləri sosial şəbəkələrdə paylaşmasaq, bir o qədər təxribatın qarşısını almış olacaq. Reytinq xətrinə yalan məlumatlar paylaşıb xalqımızı təşvişə salmayın. Ən azından əsgər yolu gözləyən ailələri fikirləşin və özünüzü onların yerinə qoyun. Yenidən görüşmək ümidi ilə sağ olun.
Yunan.